Müsalə Əlizadənin qızı anasından inciyib. Big Az xəbər verir ki, bu barədə aparıcı özü sosial media hesabında video paylaşaraq məlumat verib. O, video çəkərək qızı Diləyin ondan küsdüyünü bildirib. Məlum olub ki, Dilək anasından insanların içində ona paxıl deməsinə görə küsüb. Aparıcı verilişinə gələn uşaqlardan birini qucaqlayıb və dərhal Diləyə baxaraq paxıllıq edir deyə zarafatla bildirib. Diləy anasına efirdə sözlərinə diqqət et deyə bildirib. Daha sonra ana bala öpüşüb qucaqlaşaraq barışıblar.